Məhkəmə hakimi yoldaşını qəsdən öldürüb. Mayın 30-da paytaxt sakini Əhmədova Pərvanə Süleyman qızının qəsdən öldürülməsi faktı ilə bağlı Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə Sabunçu rayon prokurorluğunda başlanan cinayət işi üzrə istintaqın aparılması, Baş prokurorluğun rəhbərliyinin göstərişinə əsasən Baş prokurorluğun istintaq idarəsinə tapşırılıb. Prokurorluğun mətbuat xidmətindən bildirilib ki, Fəqan Rövşən oğlu Əhmədovun özünə məxsus ov tüfəngindən atəş açaraq Pərvanə Əhmədovanı qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Məhkəmə hakimi Fəqan Əhmədov şübhəli şəxs qismində istintaqa cəlb edilib. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.